4-cü dəfə keçiriləcək Şirniyyat Festivalı bu dəfə Şəkidə baş tutacaq. Azərbaycan Milli Kulinariya Mərkəzi və Şəki Şəhər İcra Hakimiyyətinin dəstəyi ilə təşkil olunan festivalda 22 rayon və 7 dövlətdən nümayəndələr iştirak edəcək. Yalnız Şəkidən 17 Şirniyyat Evi qalib adı uğrunda mübarizə aparacaq. Yuxarı Kərvansarayda baş tutacaq festivalda əsas məqsəd regionlarımızın milli şirniyyat növlərini dünyaya tanıtmaqdır. Bu tədbir yüksək səviyyədə keçirilsin və bu daimi olaraq Şəkinin brendinə çevrilsin. Bax, belə bir ideya var. Yalnız şirniyyatların ortaya çıxarılması deyil, şirniyyatlar, regionlarımızın şirniyyatları, süfrələri vasitəsilə Azərbaycan mətbəx mədəniyyətinin, ümumiyyətlə Azərbaycan mədəniyyətinin təbliği göstərilməsi, nümayişi addım atılır. Müxtəlif regionların şirniyyat növlərini dəyərləndirmək üçün xarici ölkələrdən dəvət olunmuş münsiflər heyəti olacaq. Odur ki, festivala qatılacaq iştirakçılar öz şirniyyatlarını xüsusi təqdim etməyə çalışacaqlar. Biz də Şəkinin adından bu festivala qatılacaq. Şəkimizi çalışacaq ki, yüksək səviyyədə insanlara təqdim edək, yəni ki, tanıdaq. Şirniyyatlarımız da, yəni mindaldır, noğuldur, paxlavadır və yeni istehsalda olan qozlu, ballı, zəfəranlı halva ilə çalışacaq ki, münsiflər heyətinin ürəyini fəth edək. Və fikirləşirəm ki, bu festivalda qabiliyyəti biz qazanarıq. Onda qeyd edək ki, festivalın informasiya dəstəyi Kanal S-ə aiddir. Gülşən Aslanova, Anar Nağıyev, Fərid Rafiqoğlu, Kanal S xəbər.